İki ay öncə sahələr şumlandı, hazırda isə əkin işləri aparılır. Görüntülər İsmayılıdandır. İsmayılıda payızlıq əkinə start verilib. Hazırda biz Soltankənd kəndi ərazisindeyik. Demək olar ki, iki həftəyə yaxındır ki, burada bu işlər başlanılıb. Sahədə səpin işləri həyata keçirilir və bir neçə gündən sonra bu işlər yekunlaşdırılacaq. Dağlıq rayonlarında payızlıq taxıl əkini demək olar ki, yekunlaşmaq üzrədir. Çörəyi torpaqdan çıxanlar hazırda sahələrdə qızğın iş aparırlar. Bu il rayonda 30 min hektar sahədə taxıl əkiləcəyi gözlənilir. Mən də indi öz yerimi səpirəm hal-hazırda. Buğda səpirəm, payızlıq buğda. 3 hektar yerim var, onu səpirəm. Vaxtında aparılan aqrotexniki qulluq fermerin bol məhsul əldə etməsi ilə nəticələnir. Ötən il hər hektardan 36 sentner məhsul götürdüyünü deyən kəndli bu il daha çox məhsul gözləyir. 29.300 hektar səpilib, ondan 5.400-ü arpadır, 19.300-ü buğdadır. Kütləvi səpin aparılır, bütün ərazilərimizdə səpin gedir, hava şəraitində imkan verir ki, səpini vaxtında operativ qaydada yekunlaşdıraq. Son günlər yağan yağışlar əkin üçün əlverişli hesab edilir. Rayonun ucqar kəndlərində də işlər yekunlaşmaq üzrədir.